Azərbaycanın xalq şairi, Vətəndaş Həmrəyliyi Partiyasının sədri, sabiq deputat Sabir Rüstəmxanlının seçilmiş əsərlərindən ibarət 15 cildlik kitabın təqdimat mərasimi keçirilib. Yeniçağaz xəbər verir ki, sözü gedən yeni nəşrdə xalq şairinin müxtəlif janrlarda olan əsərləri toplanıb. Kitaba onun şeirləri və poemaları, publistik yazıları, pyesləri, romanı, povest və hekayələri daxil edilib. Bundan əlavə seçilmiş əsərlərdə şairin dünya ədəbiyyatından etdiyi tərcümələr, çıxışları və yol qeydləri də yer alır. Qeyd edək ki, təqdimat mərasimində Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti İsa Həbibbəyli, Azərbaycan Yazıçılar İttifaqının sədri Anar Rzayev, Atatürk Mərkəzinin direktoru akademik sabiq deputat Nizami Cəfərov, millət vəkili Rafael Hüseynov, Milli Məclisin sədrinin müavini millət vəkili Fəzail İbrahimli, Azərbaycan Yazıçılar Birliyinin birinci katibi xalq yazıçısı Çingiz Abdullayev, Ədalət, Hüquq və Demokratiya Partiyasının sədri Qüdrət Həsənquliyev, sabiq Xarici İşlər Naziri Həsən Həsənov və digər ictimai siyasi xadimlər çıxış ediblər.